Azərbaycanın məşhur ifaçısı, vətənpərvər mahnıları ilə ürəklərdə taxt quran Rövşən Binəqədlinin bu gecə çox təəssüf ki, vəziyyəti pisləşib. Bu barədə Ekspres xəbərlərə sənətçinin prodüseri məlumat verib. Hal-hazırda sənətçinin vəziyyətinin normal olması bildirilib. Qeyd edək ki, sənətçi kəskin bronxial asma xəstəliyindən əziyyət çəkir. Allah şəfa versin. Aparıcı Çinarə Əliyeva nişanlısı Ruslan Rəsulla tanışlığının detallarından danışıb. Bu mövzu haqda o, Zaurla Günaydın proqramında açıqlama verib. Çinarə deyib ki, Ruslanı ilk görüşdən bəyənib. Amma Ruslan çox savadlıdır, elmi danışırdı. Mən də onu başa düşmürdüm. Dedim ki, loru danış, konkretləşdir. Sonra məndən xəbərsiz gedib anamla görüşüb. O da dedi ki, bu əla oğlandı. Bacım da kənardan şəklini çəkib göndərib ki, sən bu oğlana ərə getməlisən.